Ötən videoda biz sadəcə məhsuldarlıqda və ya xərclərdə baş verən dəyişikliklərin marjinal xərclərə, orta dəyişən xərclə, orta sabit xərclə və orta ümumi xərclərə təsirini araşdırdıq. Bu videoda buna əyani olaraq baxacağıq. Bu əhriləri bir neçə video öncə orta sabit xərclərin necə dəyişdiyinə əyani şəkildə göstərmək üçün qurmuşduq. Həmin sabit xərcləri daha da çox məhsula yaydıqca asimptotlar sıfıra yaxınlaşır və daha çox məhsul əldə edirsiniz. Marjinal xərc əyrisini görürsünüz. Bu sanki o şəkildədir və biz bunun orta dəyişən xərclərlə harda kəsişdiyindən danışmışıq. Bu o nöqtədir ki, orta dəyişən xərc əvvəl azalır, sonra artır, minimum həddə çatır və orta ümumi xərclərdə də eynisə hadisə baş verir. Orta xərc U şəkli xəttinin aşağısına toxunur. Azalmadan artmağa doğru gedir. Vaxt keçdikcə orta ümumi xərc və orta dəyişən xərc arasında fərqin burada orta sabit xərcə bərabər olduğunu görürsünüz. Orta sabit xərclərin asimptotu aşağıya doğru olduğundan orta ümumi və orta dəyişən xərclər arasındakı fərq azalır və get-getə onlar bir nöqtədə cəmlənir. Orta sabit xərci isə getdikcə daha çox sıfıra yaxınlaşır. İndi isə gəlin məhsuldarlıqda və ya xərci dəyişiklik olduqda bunun əyrilərə təsirinə baxaq. Gəlin sabit xərclərdəki dəyişikliyə baxaq. Tutaq ki, icarə haqqı artdı. Onda nə baş verərdi? Videonu dayandırıb nə baş verə biləcəyini təxmin edin. Əgər orta sabit xərc yuxarı sürüşdə belə bir şey baş verəcək. Orta sabit xərclər bu cür olacaq. Sabit xərclərə sahib olan hansı digər əyrilər bununla əlaqədardır. Orta ümumi xərclər, orta dəyişən xərclər və orta sabit xərclərin cəmidir. Orta sabit xərcin miqdarı müəyyən qədər artdıqda, orta ümumi xərcləri də o qədər artır. Deməli, burada belə bir şey alınacaq. Yenidən əvvəlki kimi bu marjinal xərc əyrisi ilə kəssiyənə qədər aşağı sürüşəcək. Sonra isə yuxarı qalxmağa başlayacaq. Deməli, sabit xərçdəki yuxarı və ya aşağı dəyişiklik orta sabit xərclərə və orta ümumi xərclərə təsir edəcək. Orta dəyişən xərclərə təsir etməməsinin səbəbi onun sabit xərclərdən çıxılmasıdır. Təkçi dəyişən xərciyə baxırlar. Marjinal xərc iki müxtəlif məhsul arasındakı fərqi əhatə edir. Sabit xərclər isə ora aid deyil. Dəyişən xərclərimiz necə olacaq? Tutaq ki, Hər kəsə maaş artımı verməlisiniz. Bu zaman dəyişən xərclərimiz artacaq. Bu halda dəyişən xərcləriniz belə olacaq. O sadəcə yuxarı sürüşəcək. Yenidən o marjinal xərci əyrisi ilə kəçişənə qədər aşağı hərəkət edəcək. Sonra isə yuxarı qalxacaq. Yəni dəyişən xərclərdəki dəyişiklik marjinal xərclərə də təsir edəcək. Çünki daha çox məhsul istehsal etdikcə xərclərimiz daha da artır. Daha sonra marjinal xərcləriniz belə bir hala, belə bir şeyə bənzəyə bilər. Nəticə olaraq məhsuldarlıqdakı dəyişiklik orta dəyişən xərclə, marjinal xərclə təsir edəcək. Orta dəyişən xərc ümumi xərclə əlaqəli olduğundan ona da təsir edəcək. Lakin təkçi sabit xərcdəki dəyişikliklər ortalama sabit və ortalama ümumi xərclərə təsir göstərəcək.